Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin son bir il ərzindəki fəaliyyəti ilə əlaqədar Qubada keçirilən yığıncaqda şura üzvləri, idarə müəssisə və təşkilatlarının rəhbərləri, rayon icra hakimiyyəti başçısının inzibati ərazi dairələri üzrə nümayəndələri, bələdiyyə sədrləri və ictimaiyyət nümayəndələri iştirak edib. Yığıncaqda çıxış edən Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev vurğuladı ki, Azərbaycan iqtisadiyyatının inkişafı, infrastrukturun yenilənməsi, dövlətimizin beynəlxalq mövqelərinin möhkəmlənməsi, ordumuzun güclənməsi və s. bu kimi onlarla uğurlu göstərici, Prezident İlham Əliyevin 16 illik fəaliyyətinin şərəfli göstəriciləridir. Ötən il aprelin 11-də seçki məntəqələrinə gedən ölkə vətəndaşları kimi, qubalılar da əmin idilər ki, inkişafa və xoşbəxt gələcəyə aparan bu siyasət növbəti 7 ildə də uğurla davam etdiriləcək. Bugün dövlətimizin Prezident İlham Əliyevin sevinc təşəbbüsləri ilə öz inkişafının yeni mərhələsini yaşamasının qürurunu yaşayanlar sırasında qubalıların da olduğunu bildirən icra başçısı Ziyəddin Əliyev onu da qeyd etdi ki, Qubaya və qubalılara ölkə rəhbərliyi tərəfindən hər zaman yüksək diqqət və qayğı göstərilir. Cənab Prezident 15 il ərzində rayonumuzda 11 səfər etmişdir. Təkcə 2017-ci il dekabr ayının 2018-ci il oktyabr ayına qədər olan 10 ay ərzində dövlət başçımız 2 dəfə rayonumuzda olmuş. Bir sıra mühüm obyektlərin açılışında iştirak etmişdir. Möhtərəm Prezidentimiz ötən illər ərzində rayonumuzun sosial-iqtisadi inkişafının daha da sürətləndirilməsi məqsədilə çoxsaylı sərəncamlar imzalamışdır. Həmin sərəncamların bir neçəsi də hazırda icra edilməkdədir. Çıxış edən digər natiqlər də vurğuladılar ki, möhtərəm Prezidentimiz ötən illər ərzində Qubanın sosial-iqtisadi inkişafının daha da sürətlənməsi məqsədi ilə çoxsaylı sərəncamlar imzalayıb. Həmin sərəncamların bir neçəsi hazırda icra edilməkdədir. Son 16 il ərzində möhtərəm Prezidentimiz Cənab İlham Əliyev ümumi milli liderimizin siyasi və iqtisadi kursunu böyük uğurla davam etdirərək ölkəmizin daha da tərəqqisini təmin etmişdir. Son bir ildə ictimai-siyasi sabitlik şəraitində sosial-iqtisadi inkişafını davam etdirir. Xalqın əminamanlığı və rifah naminə zəruri addımlar atır. Əhalinin firavan həyatı üçün ardıcıl tədbirlər həyata keçirilir. Biz prezidentdən şəhid aydınlarımızın əməkdarımızın bir təşəkkür edirik. Biz həmişə cənab prezidentin daxili xarici siyasətini təsdiq edəcəyik. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin və Respublikamızın 1-ci vitse-prezidenti Mehriban xanım Əliyevanın oktyabr ayının 11-də Qubaya səfəri qubalılar üçün 2018-ci ilin ən mühüm hadisəsi oldu. Səfərdən dərhal sonra Prezident İlham Əliyev Quba rayonunun sosial-iqtisadi inkişafına təkan verəcək 4 mühüm sərəncam imzalamaqla bu rayona və onun sakinlərinə olan böyük hörmət və rəğbətini bir daha ifadə etmiş oldu. Möhtərəm Prezidentimizin Quba rayonunun Susay-Qınalıq avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında, Quba-Qonaqkənd avtomobil yolunun tikintisinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında, Quba rayonunun Aleksiyevka kəndində yeni ümumi təhsil məktəbi binasının tikintisi ilə bağlı və Quba şəhərində əhalinin mənzil məişət şəraitinin yaxşılaşması ...sına dair tədbirlər haqqında sərəncamları Qubanın gələcək inkişafında çox mühüm rol oynayacaq. Rayonun bir turizm mərkəzi kimi formalaşmasına, uzun illər yolsuzluqdan əziyyət çəkən əhalinin həyat şəraitinin yüksəlməsinə, sakinlərin mənzil məişət şəraitinin yaxşılaşmasına və təhsilin səviyyəsinin daha da yüksəldilməsinə şərait yaradacaq.